The Germans have encircled 60 British and French divisions. We are looking at the collapse of Western Europe within the next few days. 1940-cı ilin baharı. Qərb Almaniyaya qarşı müharibəni uduzmaqdadır. Nazistlər Belçika və Fransanı işğal edib. Britaniya isə təslim olmaq ərəfəsindədir. Britaniya qüvvələrinin Fransanın liman şəhəri Dünkörkə sıxışdırıldığı bir vaxt Britaniya parlamenti Hitlerə qarşı barışıq siyasəti tərəfdarı olan mühafizəkar başnazir Neville Chamberlain-i nasizmə qarşı müharibə tərəfdarı Churchill-lə əvəz edir. Why have I been forced to send for Churchill? His record is a catastrophe. İmpulsiv, kəskin və təmkinsiz xasiyyəti Churchill-in çox sayda dost qazanmasına mane olur. Hətta Kral 6. George belə əvvəllər sərt xasiyyətli Churchill-ə pərəstiş etmirdi. Darkest Hour filmində biz onu öz qorxuları və qeyri-müəyyənlikləri ilə Britaniyanın nazistlərə qarşı qələbə qazanan güclü lideri kimi görürük. Rejissor Joe White deyir ki, onun xarakterində cəlbedici amil onun insanpərvərliyidir. Mənim üçün bu şübhə elementi idi. İdeya bundan ibarət idi ki, şübhə müdrikliyə çatmağın əsas elementidir. Bu mənə olduqca maraqlı görünürdü. Aktor Gary Oldman Churchill-in güclü obrazını canlandırmağa çalışır. O, fiziki cəhətdən daha böyük bir xarakterin rolunu qəbul etdiyinə görə əvvəlcə narahatlıq keçirdiyini, lakin sonradan bunun öhdəsindən gəldiyini deyir. Mən otağın ortasında durub, biz onlarla sahillərdə döyüşməliyik və mən sizə qan, göz yaşları və ağır əməkdən başqa heç nə söz verə bilmərəm demək istəmirdim. On the beaches, we shall fight on the landing grounds. We shall fight in the fields and in the streets. We shall fight in the hills. We shall never surrender. I studied. Mən kadrları izləməyə başladım və onun dinamik, həyat dolu, xarizmatik və məzəli bir insan olduğunu anlamağa başladım. Our forces are wiped out completely. Now is the time to negotiate. When will the lesson be learned? When will the lesson be learned? You cannot reason with a tiger when your head is in its mouth. Darkest Hour filmində Winston Churchill-in və eyni zamanda Britaniyanın tiranlığa qarşı müharibədə qarşılaşdığı risklər göstərilir. Bu, həm də tarixi dəyərə və kino sənəti baxımından dərinliyə malik olmaqla yanaşı, demokratiyanın nəyin bahasına olursa olsun, müdafiə olunması haqda mesajı olan mühüm bir filmdir.